Salam, Real İntervi efirdədir. 44 günlük vətən müharibəsi bütün dünyaya bir daha bir xalq olarak kimliyimizi sübut etdi. Və bu müharibə həm də təfəkkürümüzdə müzəffər ordu və müzəffər Ali Baş Komandan anlayışlarını möhkəmləndirdi və onu bizim şuurumuza yazdırdı. Əlbəttə ki, 44 günlük bu müharibədə bizim qazandığımız qələbələr şübhəsiz ki, böyük sevincə səbəb oldu istər Azərbaycanda, istər dünyada. Amma bugün etiraf etməliyik ki, biz post-konflikt dövrünə qədəm qoyuruq və bu post-konflikt dövründə biz necə olacağıq? Bizim şuurumuz, təfəkkürümüz, düşüncələrimiz, ümumiyyətlə biz qalib xalq olaraq artıq nələri bilməliyik? Qonağımız yazıcı, publisist, Ədalət qəzetinin baş redaktoru İradə Tuncaydı və İradə xanımla məhz biz bu məsələlərdən danışacağıq. İradə xanım, hər vaxtınız xeyir olsun. Salam əleyküm. İradə xanım, 44 günlük müharibə və bizim dəyişən şuurumuz, dəyişən təfəkkürümüz, xalqımızın düşüncə tərzi. Yəni, biz bu müharibədən sonra tamam başqa bir xalq olaraq doğulduq. Daha doğrusu, müharibədə doğulduq, amma müharibədən sonra artıq başqa bir xalq olduğumuzu gördük. Əslində, biz bu müharibəni öz dərimizdə, canımızda artıq neçə illərdə hiss edirik. Yəni, 88-ci ildən bu konflikt ki, başlandı inkişaf eləməyə yavaş-yavaş, biz bunu hiss edirdik ki, bu belə keçməyəcək. Yəni, elə bir yerdə miting elədilər, bir yerdə nə isə qışqırdılar, bağırdılar, bu belə keçəsi də öldü. Biz artıq görürdük bunu. Amma bu münaqişənin hərbi konfliktə dönəcəyini bəlkə də o vaxt anlamırdıq. Onlar da həmin məsələyə hazırlaşırdı, qarşı tərəf, yəni düşmən tərəf. Onlar artıq bunu elə bil ki, vaxtında planlamışdılar, vaxtında hazırlaşırdılar buna və elə bil ki, biz o vaxt buna hazır olmadıq və o, bəzən olur, o məğlubiyyətdən danışırıq. Biz döyüşü uduzduq, amma müharibəni uduzmamışdıq. Biz həmişə bunu deyirdik, biz müharibəni uduzmamışdıq. Və nə gözəl ki, insanlar buna inandılar həmişə. Aha. İnanmayanlar da vardı, amma buna inananlar da çox idi ki, biz qayıdacaq, biz öz torpaqlarımızı geri alacaq. Və elə bil ki, bu şərtləndirdi bizim hərəkətlərimizi. Bəlkə də bu genetikdir, hə? Biz deyirdik ki, yeni nəsil bizim istədiyimiz kimi deyil. Aha, çox maraqlı bir yanaşmadır bu. Amma ola bilər ki, müasir giyinir, müasir düşüncə tərzi var, istədiyi qruplara qulaq asır, amma onun içində bir vətən eşqi var, bir vətən sevgisi var. Bax, o vətən sevgisi bizi bu ağır günlərdə irəli apardı. Aha. Və o cavanlar bizi irəli apardı. Mən inanmıram ki, bu dediyimiz bu 44 gündə rahat yatan oldu, rahat nəyəsə baxan oldu. Biz artıq o birinci həftəsində biraz şübhəli yanaşırdıq da, düzdürmü? Fikirləşirdik ki, necə olacaq görəsən? O böyük qüvvələr vardı da qarşımızda. Bir Ermənistan məsələsi deyildi Əlbəttə, bu. Burada dünya məsələsi təbii vardı və dünyada da, bilirsiniz artıq, 100 ildir ki, erməni sorunu, erməni problemi deyilən bir şey var. Bunlar Türk xalqlarının üstündə süni şəkildə yaradılmış, süni şəkildə bir, yaradılmış bir demokl qılıncıdır. Yəni, bu, biz bunu bilirdik, amma necə çıxadıyıq? Bunu fikirləşirdik. Bilirsiniz, o inamı bərpa eləmək nə böyük xoşbaxlıqdır, nə böyük... O, siz özünüz görürsünüz onun bu dəqiqə əskərlərlə görüşlərində. Bəli, bu işğaldan azad olunmuş ərazilərə səfər videolarına baxanda görür duyuruq. Elə bir ki, uşaq kimi sevinir, yəni hər birimizlə bərabər. Ən böyük məsuliyyət onun çiynində idi də, təbii. Ən böyük məsuliyyət. Evin atasıdır da, evin böyüyüdür. Və nə isə düz getməsə, birinci zərbə kimə dəyir? Əlbəttə. Və hansı qüvvələrlə o üzbəüz idi, biz onu tam anlaya bilmirik. Yəni, dünyanın yiyələri var, dünyanın sahibləri var. Onlar hər gün fikirləşirdim ki, görəsən bugün mane olmayacaqlar mı? Mane olmayacaq. Ta ki, o başlandı ilk qələbələr gəlməyə.
Onda biraz rahat nəfəs almağa başladı. Prezidentin tweetlərini böyük səbirsizliklə gözləyirdik hamımız. Çox, çox, onun tweetlərini, onun çıxışlarını. Yəni, heç vaxt olmayıb axı belə şey. Amma oldu. Yəni, deməli, siyasi iradə belə bir şeydi. 10 günün içində 10 milyon xalq sənə qeyd şərtsiz tabi olur və sənin dediyinlə oturur durur və sənə inanır ancaq. Siyasi iradə bu deməkdir. Mən sizə deyim ki, İlham Əliyev, cənab prezident, Ali Başkomandan 21-ci əsrdə yeni Qarabağnamə yazdı. Bilirsiniz də neçə Qarabağnamə yazılıb? Qarabağ xanlığının mövcudluğundan. 18-ci əsrdən bu yana. Və Qarabağ xanlığı da həmişə çətin bir siyasi mühit olub Qarabağ xanlığı üçün. Ən böyük xanlıq olub, ən güclü xanlıq olub, amma həmişə başı qalmaqallı olub da. Və İlham Əliyev yeni bir Qarabağnamə yazdı və qalib Qarabağnamə yazdı. Ona görə də həqiqətən siz necə xoş bir şeydir insanın öz prezidenti ilə fəxr eləməyi, qürur duymağı, sevməyi onu, doğrudan sevməyi ki, bu sənə qurban olub, nə yaxşı dedim bu sözü. Yəni, sadə xalq da deyir. Xalqın öz dilində danışır. Xalqa bəli. Yəni, bunlar həm xalqın dilində danışa bilir və dünyanın qüvvələri ilə də hər hansı bir danışığı apara bilir. Və öz hökmünü verə bilir. Və siz, İradə xanım, özünüz də media işçisisiniz. Şübhəsiz ki, müşahidə etdiniz bir media, belə deyək, mənsub olaraq. Prezidentin dünyanın aparıcı kütləvi informasiya vasitələri ilə olan müsahibələrində mən daha çox nəyi müşahidə edirdim? Erməni propagandası özünü çox yüksək səviyyədə göstərirdi. Yəni, o jurnalistlər erməni propagandasının, erməni təbliğatının təsiri altındaydı. Təbii. Amma prezident həmin suallara çox ustalıqla, hətta sualı elə qoyurdu ki, onların özləri çıxılmaz vəziyyətə düşürdü həmin o jurnalistlərin. Təbii, təbii. Bax, gəlin, bir balaca bunlardan da danışaq, çünki bu çox vacib idi. Yəni, ideoloji cəbhədə aparılan müharibə hərbi, demək, müstəvidə gedən müharibə tamamlayırdı. Heç geri qalmır. Yəni, təbii ki, hamı ilə bərabər mən də izləyirdim. Hamı ilə bərabər o qərəzi hiss eləyirdim. Və o qərəzə necə mədəni şəkildə və necə kəskin şəkildə, mədəni kəskin şəkildə cavabları da görürdüm. Onlar da gözləmirdilər. Yəni, mən o bu hərbi əməliyyatlar boyu hər hansı bir, deyək ki, informasiya agentliyi nə isə paylaşırdı və orada təbii ki, siz də görmüşsünüz də, yəqin, ermənilər də nəsə yazırdı, bizimkilər də nəsə yazırdılar. Mən orada da görürdüm ki, bunlar bizə belə yuxarıdan baxırlar. Həmişə də, yəni, baran deyirlər də, yəni, biz müsəlmanıqsa, biz Türküysə, deməli, bunlar bizdən çox yüksəkdirlər. Belə hesab edirlər. Onların da beyninə o xəstəlik kimi onu yer ediblər. Çox dəhşətli bir xəstəlikdir. Çox dəhşətli bir xəstəlikdir və onların o bizə belə yuxarıdan baxmağı Qarabağ məsələsində öz həllini göstərdi. Yəni, əslində, onlar bizə genetik olaraq belə yuxarıdan baxırlar ki, yəni, kimdirlər ki bunlar, amma və birdən-birə bunların qarşısına belə bir qüvvə çıxdı. Yəni, mən prezidentin timsalında deyirəm, yəni, bu da onları heyrətləndirdi, bu da təəccübləndirdi. Yəni, hər dildə onların cavabını verə biləcək. Bütün tarixi bilgiləri bilən, iqtisadi bilgiləri bilən, ölkəsinin bütün xırdalıqlarını bilən bir insan başladı bunlara cavab verməyə. Axı, indiyə qədər maraqlanmırdılar onlar. Azərbaycan haradır, Azərbaycanda nə proseslər gedir. Bunlara maraqlı deyildi. Dünyanın diqqəti artıq Azərbaycana cəmləndi. Və mən həmin vaxt prezidentin o müsahibələrindən sonra gördüm ki, bütün dünya bizdən danışır. Bunun səbəbi nə idi? Ordu, xalq və ölkənin iqtidar birliyi, prezidentə olan sevgi və insanlar bunu gördülər.
Mən bütün dünyanı nəzərdə tuturam. Bu, məsələn, məşhur agentliklər var da, TAS deyəyəm. Paylaşımlar eləyirdilər. Görürdüm ki, adi bir nə isə eləyirlər, heç baxan olmur. Elə ki, bizə aid nə isə bir şey olurdu. Burada bir müsibət başlanırdı. Yəqin siz də baxmışsınız. Əlbəttə, ona. Biz sözlükdə kifayət qədər bir müharibə gedirdi. Əməlli başlı müharibə gedirdi və mən sizə deyim ki, bizim uşaqlar da, bizim gənclər də elə gözəl cavab verirdilər. Deməli, bəli. Prezident və onun vətəndaşları hamısı yəni bir-birini tamamlayırlar bu məsələlərdə. Yarada xan, böyük qayıdışdan danışaq. Bax, elə bayaq da qeyd elədik, prezident işğaldan azad edilmiş ərazilərə getdi və həmin ərazilərdə çox böyük işlərin görüləcəyi barədə anonslar etdi. Bu böyük qayıdış nədir bizim xalqımızın təfəkküründə? Yəni elə bir ki, insanlar artıq o xəbərləri də sosial şəbəkələrdə, internet mediada məhz Qarabağla açırlar. Yəni bu bizim artıq həyat tərzimizə çevrilib, bu böyük qayıdış. Mən çox belə qəti əminəm ki, prezident müharibəni nə şəkildə apardısa, o qalibiyyətlə, o əminliklə ki, o deyir ki, biz getdiyimiz yerdə həyat qayıdacaq oraya, körpə səsi gələcək, gülüş gələcək. O, həmin o qayıdış da elə olacaq. Mən belə fikirləşirəm ki, deyək ki, aqrar ölkə idik, aqrar respublika idik, bir neçə şəhəri var idi, indi şəhərlərin sayı artacaq. Deyək ki, şərt deyil ki, yenidən tutalım, hər hansı bir yaşayış məntəqəsində yenidən elə kənd evləri, qəsəbələri tikilsin. Biz orada böyük şəhərlər sala bilərik və mən inanıram ki, o özü də həmişə deyir ki, o plan mənim stolumun üstündədir və o planların əsasında böyük şirkətlər gələcək bura. Xalq özü birlikdə, deyək ki, İkinci Dünya müharibəsindən sonra SSRİ, o dağılmış SSRİ necə qalxdı? Bəli. Artıq 55-ci ildən sonra böyük şəhərlər, yenidən tikintilər getdi. Yəni, biz bunları öz tariximizdə də, yəni biz birlikdə yaşamışıq, bəli. Yəni o tarixi bilirik. Və yenidən və mən fikirləşirəm ki, burada gənclərin çox böyük rolu olacaq. Yeni nəslin böyük rolu olacaq. Bu tikintilərdə iştirak eləyəcəklər. Orada məktəblər tikiləcək, orada böyük infrastruktur yenidən bərpa olunacaq və biz artıq yeni bir Azərbaycanda yaşayacağıq. Ola bilər bu 2 günə olmasın, 5 günə olmasın, amma bu olacaq. Və biz bir də var o qalibiyyətdən baş gecələnmə sözü də var. Biz gərək buna uymayaq, biz həmişə düşünməliyik ki, bizim çox pis düşmənimiz var. Yəni, bilirsiniz, Qafqaz bu region olaraq bilirsiniz də çox etnoslar yaşayır burada. Təxminən 50-52 civarında belə bir etnos yaşayır və çox saylısı var, az saylısı var. Həmişə o öz qonşuları ilə konfliktə girənlər həmişə bizim düşmənlərimiz olublar. Yəni, başqa birini mən görə bilmirəm. Yəni, özdə ikinci tarixdə belə bir şeydir xatırlaya bilmirəm ki, gedəsən, qəbristanlığı eşəsən, oradan ölüləri çıxardasan. Yəni, məkidləri dağıdasan. Məkidləri dağıdasan. Mədəniyyət abidələrini partladasan. Bu sənə nə verdi? Nə, 30 il yaşadın orada. Gördük də sənin yaşadığın yerləri. Amma yaşamayıblar. Göründü ki, onlar orada bunlar sadəcə istehkam qruplar. Bunlar ancaq mina əkiblər. Deməli, bunların içində həmişə qorxu var ki, gələcək buranın yiyəsi. Buranın yiyəsi gələcək. Sən də qonşuydun da, yaşayırdın da. Ümumiyyətlə, o əvvəlki vaxtları xatırlayanlar da bilirlər. Böyük vəzifələrdə işləyirdilər, ən gözəl yerlərdə yaşayırdılar. Kim onlara nə deyirdi ki? Bunların biz həmişə multikultural bir xalq olmuşuq, əlbəttə. Hə, deyirəm də, yəni gör nə qədər xalqlar yaşayır bizim içimizdə. Heç bir-birimizlə ayrı bir-bir söhbət də olmayıb, ayrı bir-birimizlə nə isə bir evlənmişik. Ailə qurmuşuq, yəni heç bir ayrı seçkilik olmayıb bizim. Ümumiyyətlə, xalq, millət məsələsi Azərbaycanda heç bir zaman qaldırılmayıb. Heç vaxt olmayıb. İndi bu qayıdış da elə o müharibə apardığımız kimi olacaq. Müharibə mədəniyyətini gördük, insanların münasibətlərini gördük. Yəni, bir nara sevinən xalqı gördük, o Cəbrayıla qayıdanda yadınızdadır da o. Bəli. O birinci Azərbaycanın azad etdiyi güllərin gilizində çiçəkləri gördük. Yəni, bizim əslində
müharibə düşüncəmiz. Yəni biz sizin kimi deyilik. Biz heç vaxt elə olmamışıq. Və son olaraq İradə xanım, yenə də bir media mənsubu olaraq istərdik sualımızı cavablandırasınız. Yəni mediada Vətən müharibəsindən sonra bax bu post konflikt dövrü deyirik. Hansı ki post konflikt dövrü. Ən çətin dövrdür. Bax o nələri müşahidə edirsiniz siz? Bax elə rəhbərlik etdiyiniz Ədalət qəzetinin bir nəzər nöqtəsindən deyək. Deyək ki bizim qəzet həmişə dövlətin mövqeyində. Yəni müstəqil qəzet olsa da amma biz həmişə dövləti qorumaq mövqeyindən çıxış eləmişik. Amma mən yenə deyirəm, ordumuz bizim həm mənəvi mənada yüksəkdədir. Həm də elə məkan olaraq yüksəkdədir. Yüksəkdən baxır hər yerə. Ordumuz oradadır bizim artıq. Heç bir qorxu lazım deyil. Yəni o panikaya qapılmaq lazım deyil. O panikaya uyub başqa sözlər düşünmək lazım deyil. Prezident necə dedi? Dedi, mən özüm bilirəm müəyyənə vaxt necə eləmək lazımdır. Yəni, deməli, belə bir düşüncədə olan prezidentimiz var. Necə ki, biz o vaxtlar Heydər Əliyevə inanırdıq. İnanırdıq ki, o bizi bu girdabdan çıxardacaq. Artıq belə bir şey yarandı. Bu baş verdi də təbii ki. Baş verdi. Özümüz gördük bunları. Və indi də biz İlham Əliyevə ilə inanırıq. Yəni, başqa cür ola bilməz. Mən bilirəm, çox çətin olacaq. Birdən-birə bütün dağılmış bir bölgəni yenidən qaldırmaq lazımdır. Amma bu yenidən qaldırmaq artıq hərəkətdir. Bəli. Biz ətalətdən çıxırıq. Bax, o yenidən hərəkət eləmək artıq nə qədər sənətlər inkişaf eləyəcək, nə qədər gənclərə iş yeri olacaq və artıq hamı özünü göstərə biləcək bu şəraitdə. Kimin nəyə qabiliyyəti çatır, kimin nəyə. Necə ki, orduda, döyüş vaxtı, kim daha yaxşı snayperdir, kim daha yaxşı topçudur, deyək ki, kim daha yaxşı təyyarəçidir görünür. Və indi də, bax, bu post-konflikt dövründə quruculuq illəri ki başlayacaq, onda bilinəcək ki, kim daha yaxşı taxılçılıq sahəsində çalışa bilər, pambıqçılığı çox yaxşı inkişaf elətdirə bilər və yaxud da ki, tikintidə gözəl çalışa bilər. Bəli. Yəni, bunların hamısında da artıq görünəcək hər şey. Yəni, özü bir siz nətərdir? Bəli. Mən xatırlayıram, uşaq vaxtından çox olmuşam da, gənclik vaxtımda da Şuşada. Şuşa demək bir siz nə demək idi? Şuşada ki, cıdır düzünə çıxırdın. Bəli. Elə bilirdin ki, bax, belə açıldın. Cıdır düzü o demək idi, açıldın. İndi mənə elə gəlir ki, bizim ölkəmiz elə böyükdür. Bax, bu böyük ölkənin vətəndaşıyam mən və burada nə istəsən eləmək olar. Yəni, təfəkkür, şuur artıq tamam dəyişir. Yəni, üfüqü genişlənir də, üfüqü genişlənir. İradə xanım, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və maraqlı, dəyərli fikirlərinizi bizimlə, tamaşaçılarınızla bölüşdüyünüzə görə. Mən təşəkkür edirəm bu şəraiti yaratdınız. Sağ olun. Real intervyunun qonağı, yazıcı, publisist, Ədalət qəzetinin baş redaktoru İradə Tuncay idi. Salamat qalın.